Bismillahirrahmanirrahim. Fikrin dersi başlıyor. Artık indi furuattı, yani ibadet hakkında ve akdler ve iqaatlar, yani talaklar mesela, ticarette olan şeyler mesela, ya vakıfta, sonra geleceği olursa bablar, hudud, irs meseleleri. Başlıyor taharetle. El babul evvel, birinci bab filmi yahid, sular barasında. Sular barasında. Ve fihi 12 fasla. Orada 12 fasıl var. El avval, birinci fasıl. Ki fi ennel ma'al mutlak tahir ve mutahhir. Mutlak su pakdi. Mutlak su ne dediler? Hiçbir şeyden çıkmıyor. Yani karpuzun suyu mutlak sudur. O karpuzun içinden çıkar. Yani İmam Sadık Aslan buyurur. İnnallaha ce'alet turabe tahura. Allah da torpağı pak edici karar verir. Yani torpağını teyemmül etmiyorlar. Nece ki kama ce'alel ma'a tahura. Nece ki edip suyu da pak edici. Pak ve pak edici. Su hem pak edici hem de pak edici. İkinci hadis budur ki kullu ma'in tahir. Her su pak edici. İlla ma alimte ennehu gadir. Yalnız o pak, su pak edici ki bilesen ki bu nece düşür. Bunlar şey düşür. Kan mesela damlısı düşür. Esindiği damlısı. Mesela bir yolda gelirsen bir yerde geçsin orada bir bedel sudur. Veya yolda bir daha sudur mesela çoklu sudur. Ya az sudur galil olsun. Görmemsen ki orada it girende mesela ya it orada içende. Ya kimse orada böyle deyip mesela sidi eleyip mesela ya bir şey deyip mundar deyip oranı görmemsen ise o paçtı. Görenden sonra onun ne adam bunlar. Veya sana iki tane adam veya bir de adam deyip şey orada gözümle gördüm mümin adam hiç var. Mesela it gezip orada. El ma'u yutahiru ve la yutaharu. Su paç edicidir. Pak edir ama özü pak olmaz. Bu mənası ne demek? Bunun çoxlu şeyler deyiblər alimler, mühaddislər. En yaxşısı budur ki su niyə deyib pak olmaz? Məsələn bir dana hovuzdur. İçində qəlil su var. Qəlil suna deyilir ki 3 qarış yarım 4 azdır. Məsələn 2 qarışdır məsələn. Özü bir dana məsələn orada bir damcı qan düşüb ya sidik. Oldu nə hamısı mundar düz deyil. Deyirsən de gəlsən vedrə vedrə orada töksən. Oldu bir dana hovuz. Min dədə hovuz olsa oysa pak olmaz. Çünki su pak olmaz bu cürə. Suya gələk yuxarıdan yağış tökülə, nədir suya? Və yaxud bir dənə yerdən, ambardan, böyük bir kür sudan ora bir dənə torba qoyasan, oradan axar, birləşə vurur. Birləşən kimi olur nə? Birləşən kimi olur pak. Bəzilər deyir ki, birləşmək kifayət eləmir. Əlbəttə o istinbatdadır o, içtihaddadır. Bəzilər deyir ki, birləşmək kifayət eləmir, gəlir su qarışsın olur. Amma bu zəifdir. Əsas güclü fikir budur ki, dəyən kimi olsun olur, pak olur. Yəni, paklanır bəli. Bir hadiste var, elma okulluhu tahir, bütün sular paçdi, ta ki o nəcis olmağını biləsən, nə vaxtsa mızamındarlanıb onu biləsən. Sonra deyir, İmam Əl-Əsəm deyir, suya baxanda, yəqulu indən nədar iləl may, suya baxanda belə deyirdi, elhamdülilləhilləzi, həmd olsun Allaha ki, cəaləl ma'a tahura, suyu tahur qərar verib, paç və paçedici qərar verib, və ləm yəcəalhu nəcisə, və onu nəcis qərar verməyib. Sonra, burada bir hadis var, buyurur, Su ilə Sadiq aleyhisselam soruşdular, soruşuldu İmam Sadiq aleyhisselam. Ani ma'il bahar, dəniz suyu haqqında. Atahurun huva, o pak edilirmi? Yani ondan nəcis pak edə bilərik, bir ayağımız mızamından olur. Və yaxud ondan dəst təmaz və yaxud qusul ala bilərik. İmam buyurur, naam, bəli, dəniz suyuna olar. Və su ilə Qadım aleyhisselam, İmam Qazımdan aleyhisselamdan belə şey soruşublar. Ani ma'il bahri, dəniz suyu haqqında ətobad da o minhu. Ondan dəst təmaz almaq olar. Qala la bəsə İmam Əl-Əsəlam buyur ki, eyb yoxdur. Dənizli suyla dəstəmaz almaq olar. Baxmayaq ki, duzludur, eyb yoxdur. Sonra, bu mütləq su ki var, muzaf dör, yəni bir şeydən çıxmayıb, qarpızın suyu dör məsələn. Saf sudur, nə baxmıyımdır, laf çoxdur bu, belə deyib, bir hovuzdur. O dedi, o bab gələcək, yəni ikinci babdır. Hədisdir buyurur, xaləqəllah əlma tahuran, Allah suyu pak qərar verib, yaradıb. La yunacisuhu şeyun, onu heç bir şey nəcis eləyə bilməz. İlla ma ghayyara lawnahu. Yalnız bir şeyin bir vaxt nədisi olar ki onun o nədis onun rəngini dəyişdi. Qan tökülüb suya su oldu sarı. Artıq oldu nə bunda? Onu dəsmal ala bilmərsən və bir şey paş edə bilmərsən. Au ta'mahu və yaxud ta'mı dadı. Məsələn çaxır tökülüb. Bir vedər çaxır tökülüb ara bir hovuza. Görürsən çaxır dadı gəlir. İyisi şey dadı gəlir ondan. Dilovun ki çaxır dadı. Deməli nədir? Bu mındar olsun. Gələ bunun üstünə yağış yağa və yaxud bir adlayım kimi. Ambardan su tökülənlər. Av rihuhu və yaxud yox, dadı dəyişməyib və yaxud rəngi də dəyişməyib, ancaq onun iyisi gəlir. İyisi gəlir, bu olduğundan bu su olduğundan. O da necə cür, necə cürdür. Bir var bir leşdir məsələn, ölüb, leş sudadır ölüb, sudan leş iyisi gəlir. Bu artıq olduğundan mındar, baxmayaq ki, böyükdür su, fərq yoxdur. Bir də var ki, leş sudan kənardadır 5 metrə. 10 hava iyisini vurur o suya, onda O su mındar olmaz. Niyə? Çünki hava ilə gəlib o. O ona dəyməyib. İmam Sadiq aleyhisselam buyurur, bir kişi haqqında, ani raculi, bir nəfər haqqında, yamurru bilmayı kesir bir suyun yanına.
Ve fihi dabbetun, ve suda çoğlu hayvanlar var. Meyta, ölü hayvan var suda. Kad entenet, özde iyilenip, entenet, iyilenip. Gale, İmam Aleyhisselam buyurdu. İn kâne netin el galib alel mâi, eğer o iyi suyun yine galip gelirse. Fela tetevadda, ondan da ıslamaz alma, yuvma. Ve la teşrab, ve ondan içme yine. Artık o su bunlardı yani. Ve teslimaz alsın o. Sadece özü bunlar lisesinde daha teslimaz manası olmaz. Bir hadiste var İmam Sadık Aleyhisselam buyurur. İzâ tegayyerel ma'u, eğer su değişipse rengi. Ve tegayyerel ta'amu, ve tadı değişipse. Yani necsin ile de yani necsin tadıyla. Fe la tetevadda minhu ve la teşrab. Teslimaz alma ve oradan içme yine. Bir hadiste var İmam Aleyhisselam'a soruşurlar. Anil ma'il ennegeyi bir temiz saf su hakkında ki tabulu bövledir ora sideli yani ora fi addavabu hayvanlar. Kagala intaga yerel mao imam arasam boyu eğer su değişilipse fela tetevada minhu destemez alma ondan. Lem tugayirhu abvaluha ve eğer onların bövle o suyu değişmeyipse fetevada minhu ondan destemez alma olar. Ve kadalika dam kan da beledir. İza sale fil mai eğer akıpsa suya bu aşbahi o kan okşan nezist adamsını. Eğer iyi tadı rengi değişti artık o su oldu bunda. Yani bir de görsen suya eti halal olan heyvanlar bövlenir. Mesela attı, eşeydi, devedi, ineydi. Bu suyla çelenmez. Rengi değişse de. Bas niye ondan dastımal alma olmaz? Ona göre olmaz ki bu necis yok. O suyla ona göre dastımal alma olmaz ki. O su olup muzaf, karışık olur. Hatta suludan çıkıp o. Olup ne silik. Bazı hadislerde var ki zahirine baksan görsen ki icazı verir belə suyla dastımal almağa. Çünkü bu rivayetler var ki indi oxuduq, o rivayette ki deyil icazı var, onu həmin eləyiblər nəyə? Nədis olmayan şeylə su mütəğayyir olsa dəyişsin. Məsələn, balığın ölüsü. Balıq beyan nədis olur öləndə? Yox. Balıq öləndə nədis olmuyor. Çünkü onun ümumiyyətlə nəfsi, sayləsi yoxdur. Yani başını kəsəndə qan çıxmalıdır. Yəni zeyman, belə deyil. O öləndə onun iyisi vurur suya. O ilə rivayeti ki deyil icazı var, həmin eləyiblər olan. Yəni meyt, pak meytənin. Pak meytənin suyun bulaşmağına yani aitdir.